Yanvarın 30-da Budapeştdə Prezident İlham Əliyevin Macaristan Prezidenti xanım Katalin Novak ilə geniş tərkibdə görüşü olub. Hörmətli cənab Prezident, bir daha hoş gəlmisiniz. Nümayəndə heyətləri üzvxahlığı qəbul etsin, çünki görüş gözlənilənindən çox çəkdi. Müzakirə edəcəyimiz məsələlər o qədər çox idi ki, hətta bu vaxtdan da artıq çəkə bilərdi. Lakin ümid edirik ki, gələn dəfə tək-bətək görüş üçün daha çox vaxt ayrılacaq. Hamınıza gəldiyinizə görə minnətdarıq. Macaristan'a rəsmi səfərinizdən şəxsən şərəf hissi duyuram. Bilirəm ki, dünən artıq yaxşı proqramınız olub. Ümid edirəm ki, icra hakimiyyətinin rəhbəri baş nazirlə keçiriləcək görüşlə səfəriniz yaxşı davam edəcək. Mən isə dövlət başçısı olaraq dövləti təmsil edirəm. Artıq qeyd etdiyim kimi, siz nümayəndə heyətinin üzvləri ilə sarayın qarşısındakı meydanda qarşılanma zamanı tanış oldunuz. Lakin bizim yeni energetika nazirini hələ görməmisiniz. Enerji sahəsində əməkdaşlıq ölkələrimiz arasında ən mühüm məsələlərdən biridir. Əfsuslar olsun ki, sizdən fərqli olaraq bizim bəxtimiz o qədər gətirməyib. 100 ildən artıq əvvəl biz öz təbii enerji sərfətlərimizdən məhrum olmuşuq. Onlar artıq bizdə deyil. Enerji resurslarımızın şaxələndirilməsi üçün bizə yaxşı dost və tərəfdaşlar lazımdır. Çünki bildiyimiz kimi hazırda biz Rusiyanın neft və qazından asılıyıq. Həmin məsələni, hazırda davam edən müharibəni və gözləntiləri biz müzakirə etdik. Bir sözlə, cənab prezident, səfərinizə görə bir daha minnətdarıq. Təşəkkür edirəm, xanım prezident. Dəvətə görə minnətdaram. Gözəl ölkənizdə rəsmi səfərdə olmaqdan böyük şərəf hissi duyuram. Fürsətdən istifadə edərək, mən sizə uyğun olan vaxtda Azərbaycana rəsmi səfərə dəvət etmək istəyərdim və beləcə biz dialoqumuzu davam etdirə bilərik. Macaristanda yenidən olmaqdan məmnunam. Qeyd etdiyiniz kimi, dünən bizim baş nazirlər çox dostcasına, qeyri-rəsmi və eyni zamanda müzakirələrlə dolu görüşümüz oldu. Bugün biz söhbəti davam etdirəcəyik. Nümayəndə heyətinin bütün üzvləri mənim göstəricilərimi alıblar ki, iki tərəfi gündəlikdə duran mühüm məsələlərin həlli üçün öz həmkarları ilə daima əlaqədə olsunlar. Əlbəttə ki, enerji gündəliyimizin birinci yerində və bugün biz mühüm anlaşma memorandumunu imzalayacağıq və mən bunu çox mühüm addım hesab edirəm, çünki o, qaz təchizatı sahəsində əməkdaşlığı başlamaq üçün imzalanacaq ilk sənəddir. Görüşdə ölkələrimiz arasında beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq məsələləri müzakirə olundu. Xüsusilə Macaristanın Azərbaycanın Avropa İttifaqı ilə əlaqələrinə daim dəstək göstərdiyi qeyd edildi. Macaristan ilə Azərbaycan arasında qarşılıqlı hörmət və etimadın olduğu vurğulandı. Macaristanın Cənubi Qafqaz regionu, həmçinin Xəzər dənizi hövzəsi və Mərkəzi Asiya ölkələri ilə əlaqələrinin inkişafı qeyd olundu. Ölkələrimizin ailə dəyərləri mövzusunda əməkdaşlığı barədə danışıldı. Bu xüsusda beynəlxalq təşkilatlar çərçivəsində birgə fəaliyyətin həyata keçirilməsi məsələləri ətrafında fikir mübadiləsi aparıldı. Azərbaycanda və Macaristanda ailə dəyərlərinə böyük diqqətin göstərildiyi bildirildi. Söhbət zamanı tələbə mübadiləsinin Macaristan tərəfindən Azərbaycanlı tələbələrə təhsil təqaüdlərinin ayrılmasının iki ölkənin gənclər sahəsində əməkdaşlığına töhfə verdiyi diqqətə çatdırıldı. Görüşdə həmçinin minaların təmizlənməsi sahəsində əməkdaşlığa da toxunuldu.